Mənim oğlumun təsərrüfatı var, Umuxanov Elmin Zahiroğlu. Burada həm mənimlə bərabər kənd sakinlərində, qazilərində, veteranlarında qoyunları var. Bir neçə ailənin dolanışığı, yəni bu təsərrüfatdan çıxır. Mən indiyə kimi Mavrosu çölünəm qanunu üzrə 3 il həm müqavilə ilə, keçirdiyim pulun qəbzi ilə, bu çobanlarla bağladığım müqavilələrlə qanuni şəkildə həmin yerə çıxmışam və bugünkü gün mənə icazə verilmir ki, ora deyirlər ki, qoruqluq sahəsi üçün. Əgər qoruqluq sahəsi düşürdüsə, indiyə kimi mənə nə üçün onu verirdilər? Nə üçün mən orada təsərrüfat yaradırdım, bərək qururdum, lazımi şərait, sağlam üçün lazımi şərait qururdum ki, bugünkü gün məni oradan çıxardılar, indi başqa yerə aparırlar. Bir gün öncə kanalımıza müraciət edən Balakən rayon sakinləri bildirmişdilər ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyi onların xırda buynuzlu heyvanlarının yaylığa çıxarılmasına icazə vermir. Məhz bu səbəbdən 30-dan çox heyvan tələf olub, buna görə də vətəndaşlara maddi zərər dəyib. Sözü gedən video reportaj kanalımızda yayımlandıqdan dərhal sonra Ekologiya və Təbii Sərvətlər Nazirliyinin iki nümayəndəsi vətəndaşlarla görüşüb və problem aradan qalxıb. Bununla bağlı vətəndaşlar özü kanalımıza müsahibə verib. Təfərrüatlar video reportajda. Mən Balakən rayonu İqtala kəndinin sakini Qarayeva Gülüzar Zəbibullah qızı. Mənim problemim var idi, mənim təsərrüfatım xırda buynuzlu mal qaran var idi. Onlar yaylığa buraxılmırdı bu il. Mən kanal onun üçün müraciət elədim, orada müsahibə verdim. Yəqin ki, həmin müsahibəyə siz də baxırsınız. Sağ olsunlar Ekologiya Nazirliyi. Bugün təşəkkürümü bildirirəm ki, oradan iki dənə müfəttişini göndərdi. Bugün Zaqatala Dövlət Qoruğunda mənim məsələm həll olundu. Və eyni zamanda kanal 13-ü də təşəkkürümü edirəm ki, məni bunu ictimaiyyətə çatdırdı və mənim məsələm də həll olundu. Çox sağ olun, var olun. Bura əziyyət keçən hər bir kəsə təşəkkürümü bildirir. Allah qoysa biz ama heyvanlarla, heyvanlarım xırda buynuzlu mal qaram çaylaqda çox qızdırma tutduğuna görə, bir neçə sizdə tələf olduğuna görə, indi biz istərdik bugün səhər çıxardaq, hələ bir-iki gün yenə də deyəsən mal qaramız özünə gəlməlidir, ama istərdik ki sabahdan çıxa bilək. Muxanov Elmin Zahiroğlu. Təsərrüfat sahib mənəm, biz müraciət elədik. Bu problem də şükürala aradan qaldırıldı. Yəni, hamısına bu iştirak edən, icazə verənlər, bütün əziyyət çəkənlər hamısına da təşəkkürümü bildirirəm. Biz Allah qoysa sabah, səhər qızdırma olmayan heyvanları, yəni dağa yollayacaq, qızdırma olanları müalicə edib və arxasından onları da ötürəcək yuxarı, yaylağa. Gəldilər, onlar çox gözəl də yanaşdılar bizə, bizim problemlər də başa düşdü. Yəni, gördük ki, kənd təsərrüfatı heyvanlar batır, pis vəziyyətdədir. Yəni, bizim danışığımız heç bir yalan da yoxdur. Yəni ki, özləri də gördülər ki, həqiqətən vəziyyət belə bir vəziyyətdir. Onlar da köməklik elədilər. Yəni ki, bizi heyvanları yəni ki, qaldırmağa icazə verdilər. Kanal olmuş, sizin kanalı da yəni ki, təşəkkürümü bildirirəm. Əziyyət çəkdik, bura gəldik. Yəni ki, çox sağ olun. Sizə də təşəkkür edirəm. Sonda qeyd etmək istərdik ki, Azərbaycanın ən geniş abunə sayına və izləyici kütləsinə sahib internet televiziyası olaraq Kanal 13 daimə vətəndaşların problemlərini dilə gətirib və haqqı pozulanların yanında dayanıb. Biz xalqımızın haqq səsini eşitdirməkdən, haqlarını müdafiə etməkdən, problemlərinin həlli yolunda yardımcı olmaqdan bezmədən, usanmadan fəaliyyətimizə davam edəcəyik. Çünki Kanal 13 izləyicilərimizin dediyi kimi məhz xalqın kanalıdır.